Salam əziz tamaşaçılar. Dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə efirdədir. Riyaziyyatdan bugünkü mövzumuz bir dəyişənli tənliklər olacaq. Məçulu olan bərabərliyə tənlik deyilir. Məsələn, 6x çıxılsın 7 bərabərdir 2x üstəgəl 17. Loqarifmə 9 əsasından x bərabərdir 3 və s. Dəyişənin tənliyi doğru ədədi bərabərliyə çevirən qiymətlərinə tənliyin kökləri deyilir. Tənliyin kökləri çoxluğuna tənliyin həllər çoxluğu deyilir. Məsələn, 5 ədədi 3x üstəgəl 12 bərabərdir 27 tənliyinin köküdür. Çünki biz burada x-in yerinə 5 qoysaq, 3 vurulsun 5 üstəgəl 12 bərabərdir 27 alarıq. Burada tənliyin deməli kökü 5, həllər çoxluğu isə çoxluğun mötərizəsinin daxilində 5 olaraq yazırıq. Elə tənliklər var ki, onların sonsuz sayda həlli var. Ancaq bəzən elə tənliklər də olur ki, onların həlli yoxdur. Məsələn, modul x çıxılsın 5 bərabərdir x-5 tənliyinin sonsuz sayda kökü var. Çünki burada x böyük bərabərdir 5 şərtini ödəyən istənilən ədəd bu tənliyin köküdür. Digər bir misalımız, x üstü 4 üstə gəlinsin x kvadratı üstə gəl 1 bərabərdir 0 tənliyinin həqiqi kökü yoxdur. Çünki istənilən x üçün x üstü 4 böyük bərabərdir 0-a, biz bilirik ki, x üstü 4 mənfi qiymət almır, x üstü 2 böyük bərabərdir yenə 0-a və biz buradan alırıq ki, x üstü 4 üstə gəl x kvadratı üstə gəl 1 böyük bərabər olacaq 0-dan. Yəni, bu halda tənliyin həqiqi ədədlər çoxluğu boş çoxluq olur. Eyni güclü tənliklər. Fx və gx ifadələrinin təyin oblastlarının kəsişməsinə, fx bərabərdir gx tənliyinin təyin oblastı və ya dəyişənin mümkün qiymətlər çoxluğu deyilir. Tənliyi həll etmək üçün onun həllər çoxluğunu tapmaq və yaxud da həllinin olmadığını göstərmək lazımdır. Həllər çoxluğu eyni olan tənliklərə eyni güclü tənliklər deyilir və həllər çoxluğu boş çoxluq olan tənliklər də eyni güclü tənliklər hesab oluna bilir. Tənliklərin həlli zamanı hansı çevirmələrin verilmiş tənliyi onunla eyni güclü tənliyə çevirdiyinə baxaq. Birinci hal, fx bərabərdir gx tənliyinin hər iki tərəfinə bu tənliyin təyin oblastında mənası olan fx ifadəsini əlavə etsək, biz onunla eyni güclü olan fx üstə gəlinsin fx bərabərdir gx üstə gəlinsin fx tənliyini alarıq. Nəticə olaraq biz alırıq ki, fx bərabərdir gx üstə gəl fx tənliyi ilə fx çıxılsın fx bərabərdir gx tənlikləri eyni güclüdür. İkinci halımız isə fx bərabərdir gx tənliyinin hər iki tərəfini bu tənliyin təyin oblastından götürülmüş istənilən x üçün mənası olan sıfırdan fərqli fx ifadəsinə vursaq və yaxud da bölsək, onunla eyni güclü olan fx vurulsun fx bərabərdir gx vurulsun fx və yaxud da fx bölünsün fx bərabərdir gx bölünsün fx tənliyini alarıq. Nəticə olaraq bildirsək, əgər tənliyin hər iki tərəfini sıfırdan fərqli eyni bir ədədə vursaq və yaxud da bölsək, onunla eyni güclü tənliyi alarıq. Üçüncü halımız, fx bərabərdir gx tənliyinin təyin oblastından götürülmüş istənilən x üçün fx vurulsun gx böyük bərabərdir 0 şərti ödənilməklə bu tənliyin hər iki tərəfini eyni natural, eyni dərəcədən qüvvətə yüksətsək, onunla eyni güclü olan fx üstü n bərabərdir gx üstü n tənliyini alarıq. Dördüncü halımız, fx vurulsun gx bərabərdir 0 tənliyinin həllər çoxluğu, fx bərabərdir 0 tənliyinin gx-in mənası olan həllər çoxluğu ilə gx bərabərdir 0 tənliyinin isə fx-in mənası olan həllər çoxluğunun birləşməsidir. İndi isə bir misalımıza baxaq, x kvadratı çıxılsın 25 vurulsun kök altında x çıxılsın 3 bərabərdir 0 tənliyini həll edək. Biz burada bilirik ki, bu ifadənin qiymətinin 0-a bərabər olması üçün ya x kvadratı çıx 25, ya da kök altında x çıxılsın 3 0-a bərabər olmalıdır. Ancaq bunlardan öncə biz bilirik ki, kök altı ifadə mənfi qiymət almır. Yəni, kök altı ifadənin qiyməti x çıxılsın 3 böyük bərabər olmalıdır 0-dan. Biz buradan alırıq ki, x çıxılsın 3 böyük bərabərdir 0-dan, x alırıq ki, böyük bərabərdir 3-dən. Yəni, dəyişənin mümkün qiymətlər çoxluğu 3-dən başlayaraq 3-dən müsbət sonsuzluğu olacaq.
İndi isə misalımızı həll eləsək, x kvadratı çıxılsın 25 bərabərdir, 0 olaraq yazırıq. X çıxılsın 5, x kvadratı çıxılsın 25-i biz bilirik ki, a kvadrat çıxılsın b kvadratından x minus 5, x üstə gəl 5 şəklində açırıq, bərabərdir 0. Buradan alırıq ki, x bərabərdir mənfi, müsbət 5-ə. Digər vurğumuzda isə kök altında x minus 3 bərabərdir 0. Buradan biz alırıq ki, x bərabərdir 3-ə. Deməli, biz demişdik ki, x-in qiymətləri 3-dən böyük bərabər olmalıdır. Yəni, bizdə mənfi 5, 5 köklərindən 5 kökünü götürə bilərik. Deməli, x bərabərdir 5 və x bərabərdir 3 kökləri bizim tənliyimizin həlli olacaq. İndi isə biz xətti tənlik və ona gətirilən bir məçhulu tənliklərə baxacaq. Ax bərabərdir 5 şəklində olan tənliyə bir dəyişənli və yaxud da bir məçhulu xətti tənlik deyilir. Burada A və B verilmiş ədədlər, X isə dəyişəndir. A və B ədədlərindən aslı olaraq bir məçhulu xətti tənliklərin həllində 3 mümkün hal vardır. Birinci halımız A bərabər deyil 0, B istənilən ədəddir. Bu zaman tənliyin yeganə həlli x bərabərdir b böl a olacaq. İkinci halımız a bərabərdir 0, b 0-dan fərqlidir. Bu halda tənliyin kökü yoxdur. Çünki tənliyimiz 0 vurulsun x bərabərdir b şəklində düşəcək və burada biz bilirik ki, 0 istənilən ədədə vursaq 0 almalıyıq. Deməli, b fərqlidir 0 şərti ödənilməyəcək. Deməli, bizim bu halda tənliyimizin kökü yoxdur. Üçüncü halı isə A bərabərdir 0, B bərabərdir 0 halıdır. Bu halda isə tənlik bərabər olur, 0 vurulsun X bərabərdir 0 şəklində olur və məlumdur ki, 0 istənilən ədədə vurduqda 0 alınır. İndi isə kvadrat tənlikdən danışacaq. AX kvadratı üstə gəlinsin BX, üstə gəlinsin C bərabərdir 0 şəklində olan tənliklərə kvadrat tənlik deyilir. Burada A 0-dan fərqli olmalıdır. Məsələn, 3x kvadratı üstə gəl 4x çıxılsın 2 bərabərdir 0. Mənfi 1,3x kvadratı üstə gəl 5x çıxılsın 2 bərabərdir 0. 7x kvadratı bərabərdir 0 və s. kvadrat tənliyə misal ola bilər. Kvadrat tənlikdə A-ya birinci əmsal, B-yə ikinci əmsal, C-yə isə sərbəst hədd deyilir. Kvadrat tənlikdə B və C əmsallarından heç olmasa biri 0-a bərabər olarsa, onu biz natamam kvadrat tənlik adlandırırıq. İndi isə kvadrat tənliyin diskriminant üsulu ilə həllinə baxacaq. Ax kvadratı üstə gəl, bx üstə gəlsə, burada a 0-dan fərqlidir. Bu kvadrat tənliyinin kökləri x bərabərdir. Mənfi b üstə gəl və yaxud da çıxılsın kök altında diskriminant bölünsün 2a düsturu ilə hesablanacaq. Burada d diskriminantdır və onu biz b kvadratı çıxılsın 4ac düsturu ilə tapırıq. Və diskriminantın işarəsindən asılı olaraq kvadrat tənliyinin köklərinin olub-olmadığını və yaxud da köklərinin sayını biz araşdıra bilərik. D böyükdür 0 olduqda, yəni B kvadratı çıxılsın 4AC böyükdür 0 olduqda, tənliyin iki həqiqi müxtəlif kökü var. Yəni biz bu zaman birinci kökümüz bərabər olacaq mənfi B çıxılsın kök altında D bölünsün 2A-ya, ikinci kökümüz isə bərabər olacaq mənfi B üstə gəlsin kök altında D bölünsün 2A-ya. İkinci halımıza baxaq, diskriminant 0 olduqda kvadrat tənliyin 2 bərabər həqiqi kökü var. Deməli, diskriminant 0 olduqda x1 bərabərdir x2 olur və o da bərabər olacaq, mənfi b bölünsün 2a-ya. Üçüncü halımızda isə diskriminant 0-dan kiçik olduqda kvadrat tənliyin 2 qoşma kompleks kökü olur, həqiqi kökləri olur. İndi bir misalımıza baxaq. X kvadratı çıxılsın 7x üstə gəl 10 bərabərdir 0 tənliyinin köklərini tapaq. Deməli, biz burada ilk öncə diskriminantı hesablamalıyıq. Diskriminantın düsturu biz bilirik ki, B kvadratı çıxılsın 4AC-dir. Bizdə B-nin yerində mənfi 7 durur, onun kvadratı 49. 49 çıxılsın 4 vurulsun A 1-dir, C isə 10-dur, yəni 40 bərabər olacaq 9-a. Köklərimizi də tapsaq, x1 bərabərdir mənfi b üstə gəlinsin, kök altında d bölünsün 2a-dan. Biz yazırıq ki, mənfi b, yəni mənfi 7 olduğuna görə b-ni 7 yazırıq. Üstə gəlinsin, kök altında 9, yəni 3 bölünsün 2. Alırıq ki, birinci kökümüz 5-ə bərabər imiş, ikinci kökümüz isə bərabər olacaq 7 çıxılsın 3 bölünsün 2-yə.
yəni köklərimizdən. İkincisi 2 olacaq. Yenə bir misalımıza baxaq. X kvadratı çıxılsın 4x üstə gəl 4 bərabərdir 0 tənliyinin köklərini tapaq. Yenə biz birinci diskriminantı tapmalıyıq. Diskriminant bərabər idi B kvadrat çıxılsın 4AC-yə. B kvadrat bizdə olacaq 16, 4AC-də olacaq 4 vurulsun C-miz 4 olduğuna görə 16. Bərabər olacaq 0-a. Və biz bilirik ki, diskriminantımız 0 olduqda tənliyin 2 bərabər həqiqi kökü var. Deməli, x1 bərabərdir x2, o da bərabərdir demişdik ki, mənfi b böl 2a, yəni 4 bölünsün 2, o da alacaq 2. Deməli, bu tənliyimizin kökü olacaq 2. Əgər kvadrat tənlikdə ikinci həddin əmsalı cüt ədəd olarsa, onun kökləri x bərabərdir, mənfi b böl 2 üstə gəl çıx və yaxud da çıx kök altında diskriminant bölünsün a düsturu ilə tapılır. Burada d1 bərabərdir, mötərizədə b böl 2-nin kvadratı çıxılsın ac düsturu ilə hesablanacaq. İndi biz Viet teoremindən danışacağıq. Deməli, çevrilmiş kvadrat tənliyin köklərinin cəmi əks işarə ilə götürülmüş ikinci həddin əmsalına, köklərin hasili isə sərbəst həddə bərabərdir. Yəni, x1 və x2 ədədləri x kvadrat üstə gəl px üstə gəl q bərabərdir 0 çevrilmiş tənliyinin kökləridirsə, bu zaman x1 üstə gəl x2 bərabər olacaq mənfi p-yə, yəni, əks işarə ilə götürülmüş ikinci həddin əmsalına, hasili isə sərbəst həddə, yəni x1 vurulsun x2 bərabər olacaq q-yə. Məsələn, bir nümunəmizə baxaq. X kvadrat üstə gəl 9x çıxılsın 27 bərabərdir 0 tənliyinin köklərini. Biz x1 və x2 ilə işarə eləsək, bu zaman köklərin cəmi bərabər olacaq mənfi 9-a, əks işarə ilə götürülmüş ikinci həddin əmsalına. Hasili isə bərabər olacaq sərbəst həddə. Sərbəst həddimiz burada mənfi 27-dir. Deməli, x1 vurulsun x2 bərabər olacaq mənfi 27-yə. Digər nümunəmiz, məsələn, x kvadratı üstə gəl kök altında 5 bərabərdir 0 tənliyi üçün biz əgər köklərin cəmini və hasilini tapmaq istəsək, yazarıq ki, x1 üstə gəl x2 bərabər olacaq 0-a. Niyə? Çünki bizdə ikinci həddimizin əmsalı 0-dır, çünki bx-i burada yoxdur, ancaq sərbəst hədd var və ax kvadratının yerində durmuş x kvadratı var və köklərin hasili, yəni x1 vurulsun x2 bərabər olacaq kök altında 5-ə, yəni sərbəst həddə. Əgər kvadrat tənliyi ax kvadrat üstə gəl bx üstə gəl s burada a0-dan fərqlidir, bu şəklində olarsa, onda bizim köklərimizin cəmi mənfi b böl a-ya, hasili isə s böl a-ya bərabər olacaq. Yəni, x1 və x2 ədədləri ax kvadratı üstə gəl bx üstə gəl s tənliyinin, kvadrat tənliyinin kökləridirsə, x1 üstə gəl x2 bərabərdir mənfi b böl a, x1 vurulsun x2 bərabərdir s böl a olur. İndi biz bir nümunə üzərindən bunun niyə belə olduğuna baxacaq. Məsələn, 3x kvadratı üstə gəl 4x çıxılsın 7 bərabərdir 0 kvadrat tənliyinin köklərini və cəmini tapmaq istəyirik. Burada biz x kvadratının əmsalını 1 eləməliyik. Və bunun üçün də əmsalımız 3 olduğu üçün biz bütün əmsalları və sərbəst həddi 3-ə bölməliyik və alacaq x kvadrat üstə gəl 3-də 4x çıxılsın 3-də 7 bərabərdir 0. Və buradan alacaq ki, x1 üstə gəl x2 bərabərdir mənfi 3-də 4, x1 vurulsun x2 bərabər olacaq mənfi 3-də 7-yə. Rasional tənliklər. Sol və sağ tərəfləri rasional ifadələr olan tənliklərə rasional tənliklər deyilir. Məsələn, 9x çıxılsın 1 bölünsün 2x üstə gəl 5 bərabərdir x çıxılsın 1 bölünsün 3 çıxılsın x-ə. Kəsir şəklində təbii ki, 3 bölünsün x kvadrat üstə gəl 5 bərabərdir 2x minus 1 bölünsün x üstə gəl 5-ə və s. Bu cür tənliklər rasional tənliklər adlanacaq. Və qeyd eləyək ki, istənilən rasional tənliyi px bərabərdir 0 və yaxud da px bölünsün 2x bərabərdir 0 şəklinə gətirmək olar. Burada px və qx çox hədlilərdir. Rasional tənliklərin həllində əsasən 2 üsuldan istifadə olunur. Biri vuruqları ayırma üsuludur, digəri isə yeni dəyişən daxil etmə üsuludur. Əgər bizdə px bərabərdir p1x vurulsun, p2x vurulsun, pnx şəklində olarsa, px tənliyinin həllər çoxluğu, p
P1x bərabərdir 0, P2x bərabərdir 0 və s. PnX bərabərdir 0 tənliyinin həllər çoxluğunun birləşməsinə bərabərdir. Yəni, hasil o zaman 0-a bərabər olur ki, vuruqlardan biri 0 olsun. Bir nümunəmizə baxaq. 6x çıxılsın 30-da 12 çıxılsın, x plus 5-də 4 bərabərdir. 2x kvadratı çıxılsın 50-də 12 tənliyini həll edin. Deməli, biz ilk öncə yazarıq ki, 12 bölünsün, 6-nı mötərizə xaricinə çıxardarıq. X çıxılsın 5, çıxılsın 4 bölünsün, x üstə gəl 5 bərabərdir. 12 bölünsün, 2-ni mötərizə xaricinə çıxardarıq. X kvadratı çıxılsın 25 və biz burada 6 ilə 12-ni ixtisar apararıq. Qalacaq 2 bölünsün, x çıxılsın 5, çıxılsın 4 bölünsün x üstə gəl 5 bərabər olacaq. 12 ilə 2 yenə ixtisar getsə alınacaq 6 bölünsün x kvadratı çıxılsın 25. Və biz bilirik ki, x çıxılsın 5 və x üstə gəl 5 məxrəclərini biz ortaq məxrəcə gətirməliyik. Deməli, biz məxrəcdə yazacağıq x kvadrat çıxılsın 25. Birinci kəsrimizin tamamlayıcı vuruğu x üstə gəl 5 olduğu üçün 2-ni x üstə gəl 5-ə vuracaq. Yəni 2x üstə gəlinsin 10, çıxılsın 4-ü x çıxılsın 5-ə vuracaq. Çıxılsın 4x və qabaqda, mötərizənin qabağında mənfi işarəsi olduğu üçün üstə gəlinsin 20. Bərabər olacaq 6 bölünsün x kvadratı çıxılsın 25-ə. Görürük ki, kəsrlərin məxrəcləri bərabərdir. Deməli, biz sürətlərini bərabərləşdirməliyik. Və buradan alırıq ki, mənfi 2x üstə gəlinsin 30 bərabərdir 6-ya. Mənfi 2x bərabər olacaq mənfi 24-də. X isə bərabər olacaq 12-yə. Və bu 12 də tənliyimizin məxrəcini 0-a çevirməyən kökdür. Deməli, 12 tənliyimizin kökü olacaq. Modul işarəsi daxilində məçul olan tənliklərə baxacaq indi. Modul işarəsi daxilində məçul olan tənliklərin həllinin üsulu ədədin modulunun tərifinin köməyi ilə verilmiş tənliyi onunla eyni güclü olan tənliklə və yaxud da tənliklər sistemi ilə əvəz etməkdən ibarətdir. Modulda fx bərabərdir b isə bu zaman b kiçikdir 0 olduqda modulun tərifinə əsasən tənliyin həlli yoxdur. Biz bilirik ki, modul mənfi qiymət almır. B bərabərdir 0 olduqda tənlik fx bərabərdir 0 tənliyi ilə eyni güclüdür. B böyükdür 0 olduqda isə biz modul fx bərabərdir b tənliyini fx bərabərdir mənfi b, fx bərabərdir b tənliklər sistemi ilə həll edəcəyik. Deməli, bu tənliklərin həllər çoxluğunun birləşməsi modul fx bərabərdir b tənliyinin həllər çoxluğu olar. Misal, deməli, x kvadrat üstə gəl 5x üstə gəl 7 modulda bərabərdir bir tənliyini həll edin. Burada biz görürük ki, bir sıfırdan böyükdür. Deməli, x kvadratı üstə gəl 5x üstə gəl 7 bərabərdir 1 yazırıq və bir də x kvadrat üstə gəl 5x üstə gəl 7 bərabərdir mənfi 1 yazırıq. İlk öncə biz x kvadratı üstə gəl 5x üstə gəl 7 bərabərdir 1 tənliyini həll eləməliyik. Burada biz 1-i birinci tərəfə keçirsək, yəni x kvadrat üstə gəl 5x üstə gəl 7 çıxılsın 1, yəni 6 şəklində yazırıq, bərabərdir 0. Və biz buradan yenə kvadrat tənliyi alırıq ki, bunu diskriminant üsulu ilə həll eləməliyik. D bərabərdir B kvadrat çıxılsın 4AC, yəni 25 çıxılsın 24, 4 vurulsun 6 bərabərdir 1-ə. Diskriminantımızı biz buradan 1 aldıq. Köklərimizdən biri olacaq x1 bərabərdir. Mənfi 5 üstə gəlinsin 1, biz bilirik ki, kök altında 1-dən 1 çıxır, bölünsün 2. Yəni, köklərimizdən biri olacaq mənfi 2. Digər kökümüz isə olacaq x2 bərabərdir mənfi 5, çıxılsın 1, bölünsün 2. Yəni, mənfi 6 bölünsün 2, cavab olacaq mənfi 3. Bu birinci tənimizin kökləri, ikinci isə x kvadrat üstə gəl 5x. Üstə gəl 7, minus 1 olduğu üçün üstə gəl 1 olacaq, yəni üstə gəl 8, bərabərdir 0-a.
Yenə diskriminant üsulu ilə həll eləsək, b kvadrat 25 çıxılsın, 4 vurulsun 8 edir 32. Hansı ki buradan biz mənfi 7 alırıq və bu da kiçikdir. 0 olur və biz demişik ki, əgər diskriminant 0-dan kiçik olsa, bizim tənimizin həlli yoxdur. Yəni, buradan biz heç bir kök əldə eləmirik. Deməli, bizim mənfi 2 və mənfi 3 qiymətləri tənimizin kökləri olacaq. İrasional tənliklər. Tənlikdə məçhul kök işarəsi altında olarsa, ona irasional tənlik deyilir. Məsələn, kök altında x üstə gəl 3 bərabərdir 4, kök altında x bərabərdir 6, kök altında x üstə gəl 2 üstə gəl kök altında x çıxılsın 2 bərabərdir 4 və s. İrasional tənliklərin əsas həll üsulları iki cürdür. Birinci üsul budur ki, hər iki tərəfi eyni dərəcədən qüvvətə yüksəltmək üsulu, ikinci isə yeni dəyişən daxil etmək üsuludur. İrasional tənliklərə aid bir misalımıza baxaq. Kök altında x üstə gəl 5 çıxılsın, kök altında x çıxılsın 1 bərabərdir 2 tənliyini həll edin. Biz bu tənliyi həll etmədən öncə dəyişənin mümkün qiymətlər çoxluğunu tapmalıyıq. Çünki biz bilirik ki, kök altı ifadə mənfi qiymət almır. X üstə gəl 5 böyük bərabərdir 0. Biz buradan alırıq x böyük bərabərdir mənfi 5. X çıxılsın 1 böyük bərabərdir 0. X böyük olacaq 1-dən. Deməli, mənfi 5-dən müsbət sonsuzluğa, 1-dən müsbət sonsuzluğa. Deməli, bizim tənliyimizin mümkün qiymətlər çoxluğu 1-dən müsbət sonsuzluğa olacaq. İndi isə bu tənliyi həll etmək üçün biz hər iki tərəfi kvadrata yüksəldəcəyik. Yəni, kök altında x üstə gəl 5 çıxılsın, kök altında x çıxılsın 1 kvadratı bərabər olacaq 2-nin kvadratına. Biz buradan alırıq ki, a kvadrat, yəni x üstə gəl 5 çıxılsın, 2ab, yəni 2 vurulsun, kök altında x üstə gəl 5 vurulsun, x çıxılsın 1. Üstə gəlinsin, b-nin kvadratı, yəni kök altında x minus 1-in kvadratı, x minus 1 olacaq, bərabərdir 4-ə. Biz buradan alırıq ki, x, 2x üstə gəl 4 çıxılsın 2. Biz bunu bir eyni kök altında yaza bilərik. X üstə gəl 5 vurulsun, x çıxılsın 1. Biz burada eyni kökün altında yazırıq. Kök altında x üstə gəl 5 vurulsun x minus 1 bərabər olacaq 4-ə. Bu 4 ilə bu 4 gedəcək və biz alacağıq 2x bərabərdir 2 kök altında x üstə gəl 5 vurulsun x çıxılsın 1. İkilər ixtisar gedəcək. Yenə biz tənliyimizin hər iki tərəfini kvadrata yüksətməliyik və kvadrata yüksətsək alırıq ki, x kvadrat üstə gəlinsin 5x çıxılsın x, yəni üstə gəl 4x çıxılsın 5 bərabərdir x kvadratına. Burada yenə x kvadratlar gedəcək, alacaq x 4x bərabərdir 5-ə, x isə bərabər olacaq 4-də 5-ə, yəni 4-də 5 də bərabərdir 1,25. Bununla da dərsimiz başa çatdı. Xatırladaq ki, dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun!